20 yanvar faciası Sovet İttifakı'nın o kadar da büyük olmayan bir eyalet respublikasında, yani dünyanın küçük bir ülkesinde baş vermişti. Ama bu hadise imperya arasında karşı alınmaz hadiselere yol açtı. İmperyanın bütün arazilerinde milli azatlık mübarizesi alovlandı ve neticede imperyanın sukutu kaçılmaz oldu. Sovet İmperiyası'nın sukutu ise öz növbəsində dünya siyasi iqtisadi sistemini karşılıklı beynəlxalq münasibətlərin yeni bir mərhələsinə adlatdı. Nəticə itibarilə 20 yanvar gecəsində baş verən hadisələr zəncirvari reaksiya yoluyla bütövlükdə dünya miqyaslı dəyişikliklərə gətirib çıxartdı. Bu hadisə dünya miqyaslı bir inqilab təsirinə malik oldu və bizim üçün faciə olsa da dünyanın gələcəyi baxımından daha mütərəqqi hadisələrə yol açdı. Təəssüf ki, dünya bunu lazımınca qiymətləndirmədi. Bugünə qədər də 90-cı ilin 20 yanvar gecəsində Bakıda baş vermiş qətliamı dünyanın bir çox ölkələrində lokal münaqişə kimi dəyərləndirirlər. Onun dünya üçün əhəmiyyətini kiçiltməyə çalışırlar. Lakin biz özümüzün nəyə qadir olduğumuzu və dünya tarixi üçün hansı tarixi xidməti yerinə yetirdiyimizi yaxşı bilirik. Yəqin ki, bir gün dünyanın müxtəlif bölgələrində yaşayan və çalışan, bütün dünya xalqlarının ümumi taleyini düşünən elm və siyasi fikir adamları 20 yanvar Bakı hadisələrini daha dərindən təhlil edəcəklər. Onlar 20 yanvar şəhidlərimizin dünyanın siyasi inkişaf proseslərində oynadığı müstəsna rolu lazımınca dəyərləndirəcək və onların tarix qarşısındakı qəhrəmanlığını etiraf edəcəklər.